Mingəçevirdə şəhər bulağındayıq. Gördüyünüz kimi yandakı fontana 24 saat su axır. Şəhər bulağı isə artıq zibil yerinə çevrilib. Kranta isə o belə bir taxtadan küsünlər üsumla bir dəfəmlik blon vurulur. Ətraf isə tamamilə zibillikdir. Tamamilə sıradan çıxıbdır. Bax, gördüyünüz kimi. Azərbaycan Vətən Müharibəsi veteranları. Bax, gördüyünüz kimi. Su gəlmir, işləmir. Çirkab içindədir. Yəni su çəkmək bura çox asandır. Buranın təmizliyini qorumaq çox sadədir. Şlanqla vasitəsilə və görürsüz buradan yandakı fontana 24 saat su gedir, ancaq da kol-kos basılmış bir ərazidir. Çirkab içində tamamilə biabıcı bir vəziyyət. Burası su niyə vermirlər ayda? Bura belə bulaşmaq, bura kəhər çür yanında, xalan yanında, bir də dəniz yanında. Araşa su da üstündən yanır. Bilək olarmı? Sizə günah kimdədir? Günah kimdə olar? Adiyyatın qurumda kimdə olasın? Ay, rəpərçilərdə. Mən onu vermək istəyərim, varmı? Bu çoxdan əkilən ağaclardır, deyəsin səbəb. Sütuna yanır. Sütuna yanır. Sütuna yanır. Söyüd quruyub, şamanı. Azərbaycanı yox. Cənubi Qafqazın ən böyük çayı Mingəçevirdən keçir. Mingəçevir. Şur deyirək yanımızda. Xalar burada, dənizə başımın üstündə. Gəl su tapma, ağaca verməyə. Şanlı ağac olanır belə, bax. Hamısı quruyub. Bura nə yazıqdır? Şəhid bulanır. Şəhid bulanır. Bu şəhidi olan ölməkdir. Bu adam bizim üçün ölüb, da? Bu adam yox, bu adamlar. Biz ümumi şəhid bulaq, heç kimin adını deyil bura. Ayəs ol, hamısı olsun, nəyəsə. Bunlar nə üçün ölmə verir, nəyə görə? Bizə görə, yaxşı yaşayaq da. Belə buna qiymət veririk biz. Su vuruq, su gələn yerə. 5 makran tapır o bağlamağa. Durbanı oradan bıraq. Adın nədir, dayı? Adın nədir? Tofiq. Allah canını sağ eləsin, Tofiq. Orada bura çəkmə 3 metr, bax, bura su çəkmirlə. Amma biz baxdıq fontana ilə fasiləsi su axırıq. Bax, burada su verirlər. Han işləməyə görə. Kırıqla qoyamazlar. Var ilə də alın. Könüb su olanda. İndi yoxdur. Sağ olsun. Çox sağ olun.